5 iyun 2017 yıl tarixində Göyçayda, Göyçay rayon icra hakimiyyətinin binasında Göyçay suvarma sistemləri idarəsinin təntənəli mərasimi keçirildi. Tədbirdən öncə Ulu Öndər Heydər Əliyevin heykəlinə güllər qoyulmuşdu. Tədbiri Göyçay rayon icra hakimiyyətinin başçısı cənab Mehdi Səlimzadə açdı. Ümumi formada su təsərrüfatı işçiləri deyirəm, çünki bir neçə təşkilat bu təsərrüfat ətrafında fəaliyyət göstərirlər. Onların günlərim peşə bayramıdır. Yəni, respublikamızda çox gözəl bir ənənə bu gündə yaşamaqdadır. Cənab Prezidentin bütün sahələr üzrə fəaliyyət göstərən insanlara, mütəxəssislərə, zəhmət çəkən insanlara diqqət qayğısının ən bariz formalarından biri bütün sahələr üzrə sahələrin rəsmi şəkildə elan olunur. Onların hər il işə bayramı günlərini keçirməsinizdir. Çox, doğrudan çox təqdirə layiq bir haldır və çox yaxşı haldır ki, yenə deyirəm, insanımızın yüksək qiymətlərindən dəyərləndirir ki, respublikamızda bütün əməkçilərin fəaliyyəti dövlət səviyyəsində, ali səviyyədə, bu cümlədən möhtərəm prezidentin tərəfindən qeyd olunur və dəyərincə də qiymətləndirilir. Bu hal bəlkə də dünyada bir nümunəvi bir hadisədir ki, əməkçilərə, insanlara belə diqqət qarını göstərir. Bu mənada bugün də sizin bura toplaşan su təsərrüfat sahəsində işləyən işçilərin, əməkdaşların, əməkçilərin, mütəxəssislərin peşə bayramı və biz rayon icra hakimiyyəti adından rayonumuzda fəaliyyət göstərən digər orqanların rəhbərləri adından sizin hamınızı büyük gün münasibətini təbrik edirik. Daha sonra söz Göyçay Suvarma Sistemləri İdarəsinin rəisi Şakir Əhmədov verildi. Göyçay həqiqətən olduğu kimi Göyçay rayonunda kənd təsərrüfat əkinlərinin suvarma sistemi, suvarma sistemlərinin şoğun torpaqlarının milagrik cəhətdən qurulması, kollektiv qınaş sistemlərinin qurulması, bu öndə Yedəqəliyevin ikinci dəfə hakimiyyətdə olduğu illərdə həyata keçirilməyə başlamış. Rayonda indi mövcud olan 26.408 hektar suvarma əkin sahəsinin 14.000 hektar qədərində həmin illərdə yeni kanallar bulmuşdur. Həmin dövrdə Göyçay rayonunda böyük milagrik təşkilatlar mövcud olmuş. İndiki kollektiv qınaş şəbəkəsi məhz Ulu Öndərin göstərişi əsasında həmin təşkilatlar tərəfindən dövlət vəsaiti hesabına tikilmiş. Tədbirdə digər idarə və təşkilatların nümayəndələri də iştirak edirdi. Eldar Veysalov, Vüsal Qaribov, Göyçay Televiziyası.